Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Dövlət qulluğu ilə bağlı video paylaşandan sonra çoxlu rəylər gəldi. İnsanlar videonun faydalı olduğunu bildirdilər və bu məni çox sevindirdi. Bununla yanaşı qərara gəldim ki, artıq belə deyim, hazırlığa gedim və dövlət qulluğunun təsnifatları üzrə bütün sertifikatları alım və bundan sonra videoları çəkməyə davam edeyim. Çünki bu şəkildə həm daha çox məşğul oluram, daha çox oxuyuram, daha çox testlər işləyirəm, həm də ki, artıq videoların, belə deyim, kontenti beynimdə formalaşır ki, nə şəkildə çəksəm, nə şəkildə məlumatı ötürsəm insanlara daha faydalı olar. Dünən, belə deyim, mən AC üzrə imtihanı idi, imtihana getdim. Düzün, materialın 50%-ni hələ ki oxumuşduq hazırlıqda, amma özüm əvvəllər keçməmişdən də oxuyurdum. Və 71% uğur göstəricisi göstərdim və imtihandan keçdim. Deməli, əvvəlki videomda təsnifatlar üzrə cədvəl göstərmişdim sizə, bu haqda danışmışdıq, yerləşdirərəm yuxarıda. Deməli, o cədvələ əsasən AC3 təsnifatına uyğun gəldi mənim, belə deyim, balım. Və artıq bundan sonraki mərhələ sertifikatın alınması mərhələsidir. Bu mərhələ mənim üçün çox yenidir. Yəni, buna görə də qərara gəldim ki, sertifikatın alınma prosesini addım və addım göstərim, izah edeyim ki, orada hansı sənədlər tələb olunur, necə yazmaq lazımdır və s. Düşünürəm ki, sizin üçün də faydalı olar və sizin üçün də motivasiya olar ki, imtihandan keçib artıq sertifikatı əldə edəsiniz. Deməli, ilk əvvəl Dövlət İmtihan Mərkəzinin rəsmi saytına daxil oluruq. Daha sonra burada sertifikatın alınması üçün onlayn qeydiyyat hissəsi var. Ora daxil oluruq. Bu hissədə test imtihanı keçmək barədə sertifikatın alınması üçün onlayn qeydiyyat. Bu hissəyə daxil olunur. Burada iki hissə var. Birincisi, nəticəmiz haqqında məlumatdır. Bura daxil olunur, yenə imtihanda qazandığınız uğur göstəricisi, hansı təsnifata uyğun olduğunuz göstərilir. İmtihana dair arayış hissəsi isə niyəsə açmadı. Daha sonra sertifikatı almaq üçün onlayn qeydiyyat formu var. Ora daxil oluruq. Burada gördüyünüz kimi qeyd olunub, imtihanı elə bir verdiyimiz günün sabahısından başlayaraq artıq sertifikat almaq aktiv olur saytda və bu 10 gün davam eləyir. Yəni gördüyünüz kimi mən 19 imtihan vermişəm, 20-si aktiv olub bu hissə və oktyabrın 1-inə kimi, yəni 10 gün ərzində davam eləyəcək və bu 10 gün ərzində siz bu formu doldurmalısınız. Əgər ki, sənədlərin düzgünlüyü ilə bağlı və ya hər hansı bir xəta olarsa, bu halda siz sənədləri notarial qaydada təsdiq olunmuş surətlərini 5 gün ərzində demə aparıb şəxsən təqdim eləməlisiniz. İlkin hissə vətəndaş haqqında məlumatdır. Burada öz məlumatlarınızı dəqiqliyini yoxlayırsınız. Ola bilər ki, hər hansı bir xəta olub və s. bu haqda məlumat verirsiniz onlara. Daha sonra şəxsiyyət vəsiqənizlə bağlı məlumatlar soruşur, seriya nömrəsi. Daha sonra vətəndaşla əlaqə vasitələrini qeyd edirsiniz. Əlaqə nömrəniz, mail adresiniz, ev telefonunuz, iş telefonunuz və s. Qulluğa qəbul edilmək mümkün olub olunması. Burada belə deyim, baza suallar var. Hansı ki, siz onlara əgər birində bəli cavabı varsa, bu halda sertifikat böyük etmək verilməyəcək. Məsələn, hər hansı bir məhkumluğunuz, ödənilməmiş məhkumluğunuz varsa var və ya barənizdə tibbi xarakterli məcburi tədbirlərə dair məhkəmənin qanun qüvvəyə minmiş qərarı var və s. Yəni ki, bu tip suallar var ki, bunlara dəqiq oxuyub cavab vermək lazımdır. Daha sonra hərbi mükəlləfiyyət gəlir. Əgər əskərlikdə olmuşsunuzsa, bu halda hərbi rütbəniz nədir? Daha sonra burada işlə bağlı, əmək fəaliyyətinizlə bağlı daha doğrusu məlumatları qeyd edirsiniz. Əmək kitabçanızın nömrəsini nə vaxt açılıb, stajınız nə qədərdir, rəhbər vəzifədə çalışmışsınızsa stajınız nə qədərdir və digər bütün bunları hər birinə dəqiq cavab verib yadda saxlamaq lazımdır. Daha sonra təhsil haqqında məlumat gəlir. Təhsiliniz haqqında müəssisə, yəni təhsil müəssisəsini qeyd edirsiniz, hansı pillər üzrə oxumusunuz və s. bütün bu məlumatları detallı şəkildə daxil etmək lazımdır. Dilləri, bitirdiyiniz ali məktəbi, ixtisasınızı və diplomun nömrəsi bu mütləqdir. Yəni, burada hər bir şey detallı doldurun, nə isə buraxmayın, ötürməyin. Əlavə təhsiliniz varsa, təkmilləşdirmə kursu keçmişsinizsə, ixtisas artırma kursu keçmişsinizsə və s. onları da daxil edə bilərsiniz. Məndə bunlar yoxdur, ona görə bu hissələri boş qoyacam.
İxtisas artırma ilə də bağlı bütün detalları daxil edirsiniz. Elmi dərəcəniz, elmi adlarınız varsa, mən magistr bitirmişəm, amma magistr elmi dərəcə sayılmır. Ona görə də onu qeyd eləmirəm. Yəni, ən kiçik elmi dərəcə kiçik elmi işçidir. Ən böyüsə fəlsəfə doktorudur. Ona görə də bu hissəni məndə də boş qalacaq. Xarici dil kompüter bilikləriniz. Vakansiyalara baxsanız, görərsiniz ki, xarici dil və kompüter biliyi mütləqdir. İstənilən vakansiyada qeyd edirlər və burada səviyyələr qoyublar ki, A1-dən C2-yə kimi bunları qeyd edirsiniz. Kompüter proqramlarından hansıları bilirsiniz? Burada hər biri adını tək-tək yazıb və hansı dərəcədə bilirsiniz? Bunu da düzgün qeyd eləməyinizi məsləhət görərdim. Çünki yüksək bilikliyəm yazıb, sonra problem yaşamayın. Yəni ki, sizə iş tapşırılanda onu görə bilməyəndə o sizin üçün problem olar deyə düşünürəm. Hər hansı bir diplomatik və ya xüsusi rütbəniz varmı və nə vaxt verilib? Bunu daxil edirsiniz. Daha sonra burada dövlət təltifləridir. Vətənə xidmətə görə, əməkdar dövlət qulluqçusu və s. Yəni, bu artıq imtihanın növbəti dəfə keçənlər üçündür ki, orada qeyd edirlər. Hansı ordeni alıblar, hansı medalı alıblar, hansı fəxri adları alıblar və s. İştirak elədiyiniz konferans, seminar, tədbirlər. Bu hissədə mən də bir çox məlumatları qeyd edə biləcəm. Çünki çoxlu konferanslarda, seminarlarda iştirak eləmişəm. Seçkili orqanlarda iştirak. Əgər hər hansı bir seçkili orqanda iştirak eləmişsiniz və vəzifəniz nə olubsa, onu qeyd edirsiniz. Cinayət məsuliyyətinə cəlb edilmişsiniz mi indiyə kimi? Buna cavablandırmalısınız. Və burada deməli, ailə vəziyyətinizi seçdikdən sonra öz atanız, ananız, bacınız, qardaşınız, əriniz, arvadınız, uşaqlarınız, qaynata və qaynananız daxil olmaqla hər birinin şəxsiyyət vəsiqələri sizə lazım olacaq ki, onların bütün məlumatlarını bu hissədə qeyd edəsiniz, çalışdıqları yeri, vəzifələrinə qədər hər birini, yaşadığı faktiki ünvanı və s. Sonda isə skan edilmiş sənədlərin yükləməsi mərhələsidir. Burada siz diplomlarınızı, daha sonra hər hansı bir sertifikatlarınız varsa onları yükləyə bilərsiniz. Əmək kitabçanız əgər varsa mütləq onu yükləməlisiniz. Və burada belə deyim də, rəsmi olan sənədlər nə qədər çox yükləsiniz, düşünürəm ki, sizin üçün faydalı olar. Çünki işə müraciət edəndə bu formdan istifadə olunacaq. Sonda isə daxil elədiyimiz bütün məlumatların doğruluğunu təsdiq edirik və yadda saxlayın. Deyirəm, video sizə faydalı oldu. Hər birinizi arzulayıram artıq bu mərhələyə gəlib çatmağı, sertifikat almağı, imtihandan keçməyi və inanıram ki, siz bunu bacaracaqsınız. Bugünlük isə bu qədər. Hər birinizə bu yolda uğurlar arzu edirəm hələlik.